Sanızlara vaxtınız xeyir. Bu videoda sizlərə yeni yatırım saytı göstərəcəm Akido Bankda dostlar. Biz bu yatırım saytından, yəni nə qədər yatırım eləyə bilərik, minimum yatırımlar nə qədərdir, nə qədər qazanacaq olar haqqında dostlar danışacağam. Əsas olaraq dostlar biz bu yatırım saytının 9% gəlir qazanırıq. Burada dostlar saytın statistikalara yazılıb, günlük olaraq nə qədər pul çəkilir falan filan. İndi dostlar qeydiyyatdan keçməni göstərəcəm. Sank Up yazılan yerdən qeydiyyatdan keçirik. Bura dostlar ilk bölmə loginimizi yazırıq. İkinci bölmə gmail hesabımızı yazırıq. 3-ə 4-ə dostlar 2 dəfə kodumuzu yazırıq, şərtləri qəbul edib create account-a basırıq və bəzə dostlar bizim gmail hesabımıza 4 rəqəmli kod göndərəcək. Həmin o kodu daxil etdikdən sonra artıq hesabımızı onaylamış olacaq. İndi dostlar hesabımıza daxil olacam. Sizə necə yatırım eləyə bilərsiniz, onu göstərəcəm. Burda dostlar, yəni özüm də yatırım eləyəcəm. Görürsünüz, balansımızda 350 dollar var. Yəni bunu videoda canlı olaraq yatıracağam. Invest yazılan yerdən dostlar, biz yatırım eləyirik. Yeni çıxmış layihədir, dostlar. Yəni deyirəm, yatırım eləyib-eləməyə tam olaraq özünüzə qalıb. Yəni yatırım eləyən demirəm. Burda dostlar gördüyünüz kimi, yəni yatırım paketləri 3 aydan 12 aya qədərdir. Yəni 3 aylığı seçsək dostlar 9% qazanacağıq. Hər ay ancaq yəni 12 aylığı seçsək, gördüyünüz kimi hər ay 18% qazanacağıq. Yəni dostlar deyirəm, yəni mən 3 aylığı seç seçməyə sizə məsləhət görürəm. Yəni nə qədər qoydunuz, pulunuz tez çıxarsınız, o qədər yaxşıdır. Minimum yatırım da dostlar dediyim kimi 100 dollardır. Burdan dostlar gördüyünüz kimi qabağınıza 3 dənə bir seç şey çıxır ə 10 balans 50% bal mənnə səbərlə bir şeylər yazdı. Yəni bu deməkdir ki, dostlar, məsələn yatırım elədiz, yəni 3 ay bitdikdən sonra bu sizin yəni depozitinizi, yəni 50%-ni sizə geri verir və təzədən 50%-ni avtomatik yatırım eləyir. Burda tobi depozit, yəni bütün balansınızı təzədən depozit eləyir. Yəni aylıq olaraq 9% gəlirinizi qazanırsınız. Yenə yəni, də dostlar 10%-nizi avtomatik olaraq yatırır və yaxud da dostlar ilki olan bütün pulu, yəni balansınıza köçürür. Yəni bunu seçməyə sizə məsləhət görürəm. Məsələn 100 dollar yatırdınız, dostlar, aylıq olaraq yəni 9 faiznizi verdi və 3 ay bitdikdən sonra dostlar bütün pullarınızı balansınıza göndərəcək. Ondan sonra dostlar istəsiniz təkrar yatırım eləyərsiz onu. İstəsəz də dostlar pulunuzu çıxara bilərsiz. Bura dostlar qiyməti, yəni ilk olaraq balansımızı artırmaqımız lazımdır. Bunun üçün dostlar make online payment yazılı baş aşağıda gördüyünüz kimi ona basırıq. Minimum dostlar 100 dollardır. Onu bura yazırıq. Bitcoin, Ethereum, Litecoin və Tether USD ilə yatırım eləyə bilərik. Məsələn, 2 Bitcoin ilə yatırmaq istəyiriksə Bitcoin seçirik, "Make Payment"a basırıq. Burada dostlar bizə gördüyünüz kimi depozit adres verir. Burdakı dostlar depozit adresinə burada yazılan miqdarı göndəririk. Mən yəni, burdakı depozit adresinə burada yazılan miqdarı göndəririk. Pul balansımıza dostlar yansıdıqdan sonra bura dostlar 100 dollar yazırıq. Burda dostlar gəlirlərimizi göstərir. Yəni toplam dostlar bizim 27 dollar gəlirimiz olacaq. 100 dollar əhə yatırım etsək. Pul balansımıza dostlar yansıldıqdan sonra burdan activate deposit yazılan yerdən yəni yatırımı reallaşdırırıq. İndi dostlar mən yatırıram. Mən 12 aylıq 12 aylığa yatıracağam dostlar. Sizə ancaq 3 aylığa yatırmağı məsləhət görürəm. Burda dostlar 300 yəni 50 da daxı dursun. 350 azırıq dostlar. Ondan sonra, yəni birincisini seçirəm mən. Yəni siz də bunu seçməyə məsləhət görürəm və ə, gördüyünüz kimi, yəni mənim buradan gələyim 756 dollar olacaq. Burdan dostlar activate depositə basıb OKa basıram. Və beləcə dostlara yatırım eləmiş oldum. Yenidən deyirəm dostlar, yatırım eliyib eləməyi tam olaraq özünüzə qalıb. Gəl yatırım ilə demirəm dostlar. Referanslardan da qazanıcınız var təbii ki də 5 faiz hər yatırımdan dostlar qazanacaq. Referansımızın referansından da dostlar 0.3 faiz gəlir qazanacaq. Burada daily bonus yazılıb, nə isə günlük bonus falan filan. Burada da bizim referans linkimiz var. Nə isə dostlar, yəni bu videodan bu qədər. Nə isə məsəl videonun altına yazıb soruşa bilərsiniz yəni politik mədə dostlar onu deyim ki instant deyil yəni manualdır admin onu ayırmalıdır yəni neçə saat və ya xod günə onaylandığını bilmirəm nə isə dostlar başqa danışılacaq bir şey yoxdur nə isə məsələn burada canlı chat var gördüyünüz kimi burdan da yazıb söhsə bilərsiniz təbii ki ingiliscə yazmağınız şərtlidir və yaxud videonun altında da yazıb söhsə bilərsiniz nə isə təşəkkürlər